Salam, əziz və dəyərli izləyicilərim. Bu gün sizə mərcə çörəyinin bişirilməsi haqqında danışacağam, faydaları haqqında deyəcəm. Məndən çox xahiş etmişdiniz ki, mərcə çörəyini necə bişirdiyimi sizinlə paylaşım. Mərcəni axşamdan suya qoyuruq, demək, təmiz yuyuruq, suya qoyuruq və içinə mən limon sıxıram. Limon sıxmağı çox yaxşıdır. Sonra isə səhər dururam, səhərə qədər qalır suda. Süzürəm, tam yaxşı süzüləndən sonra blendərə tökürəm mərcəni. Blenderdan keçirdiyik bunları. Və bir stəkan əslində qatıq tökülür. Mən isə bu dəfə smetan elədim. Qatığa əvəz xama bir bir stəkan kimi, da bir qov xamanı qarışdırdım ora. Sonra isə 3 yumurta. Yəni elə insan var ki, 4 yumurta tökür. Mən 3 yumurta əlavə elədim siz neçə istəsəniz 2 yumurta da vura bilərsiniz, 4 yumurta da vura bilərsiniz. Sonra mən əlavə eləyirəm kətan toxumu, çox xeyirlidir. Chia əlavə eləyirəm. Sonra əlavə eləyirəm avsiyanı, otrubi dirdim, kəpək yulaf, kəpəyə əlavə eləyirəm və bunları əlavə etdikdən sonra blenderdan keçirdirik. Çox keçirdin ki, o tam yumuşaq bir kvama gəlməlidir. Sonra yağ əlavə edirsiniz. Mən bu yağı çox sevirəm. E, Ştrix koduna baxıb alıram. İtaliyanın yağı da çox gözəl, çox dadı var, gözəl dadı var, ləzzəti var. Yəni bunun bu yağın zeytun yağına da mən işlədirəm. Bu dəfə simişqa yağına tökürəm. Çox gözəl dad verir. Yarım stəkan simişqa yağı əlavə eləyirik. Çox adam qabartma tozu əlavə eləyir, ancaq mən soda eləyirəm, dietik olduğu üçün ə, heç sevmirəm o razraqreteli. E, soda və üstünə bir çay qaşığı, bir çay qaşığı deyəndə bir bir çay qaşığı yarım sad sirke də əlavə eləyirəm, təmiz alma sirkesi. E, yandırandan sonra da, yəni o qazı çıxandan sonra e, əlavə eləyirəm, həmin o mərcə, e, mərcinin qarışığının içinə. Sonra isə psilium əlavə edirəm. Psilium mənim TikTok səhifəmdə və YouTube səhifəmdə var. Çox gözəl bir şeydir, hədsiz dərəcədə. Çörəyə də tökə bilərsiniz. İstəsəniz videoya baxa bilərsiniz. Bir xörək qaşığı psiliumu əlavə eləyirəm yenə həmin o mərcəy qarışığının içinə. Sonra blenderda tam əzləndən sonra, hazır olduqdan sonra başqa bir qaba tökürük. İçinə kəsmik əlavə eləyirik. Alınma kəsmik eləsəniz, dietik kəsmik eləyin, bir bir paçka bəsdir. Mən özüm düzətdiyim kəsmiyi əlavə elədim. E, yəni çox gözəldir, öz də çox əzməyin. Belə tökün ki, içində sonra bişəndən sonra görəcəksiz ki, ağaq qalır, adama ləzzət eləyir. Mən bu qabda bişirdim, çox ləzzətli bir şey idi. E, kağızı salandan sonra yenə də yağladım və əlavə elədim bu qarışımı həmin qabın içinə. ən üstəndə küncüt əlavə eləyirik. Yoxdursa eləmiyə bilərsiz, siz bunları e, əlavə etmiyə bilərsiniz. E, yəni küncütü də əlavə, qəşəng bol-bol əlavə etdikdən sonra əvvəlcədən qızdırılmış sobaya göndəririk. Yarım saatda hazır olur, çox ləzzətlidir, çox dadlıdır, özünüz də görürsünüz. Bunu yeməklə də yeyə bilərsiniz. Xolesterini azaldır, 1 qram kaloriya almırsınız. Görün necə gözəldir. İçində də bax, həmin o kəsmliklər ağaq diri diri qalır. O da bir başqa ləzzət verir. Həqiqətən, şəxsən bir dənə minusu var mənim üçün ki, mən çox yeyirəm bunu. Toymaq mümkün deyil. Narahat olmadan yeyə bilərsiniz bütün xəstələr, hətta şəkər xəstəsi, xərçən xəstəsi. Yəni bunun heç bir şeyə zərəri yoxdur. Çox insanlar Türkiyədə bunu ə, şeylə, nədir, yeməklə yeyirlər. Siz də görün çox gözəl alınıb. Nuş olsun hamınıza. Məsləhət bilirəm, bişirin. Hər axşam hamınızı 22.30-da TikTok-da canlıımda gözləyirəm və Allahə əmanət eləyirəm. Sağ olun, salamat qalın.